Bir neçə gündür sosial şəbəkələrin gündəmi tanınmış iş adamı Şəmsi Səmədzadə barəsində yayımlanan videoya fokuslanıb. Bu barədə müxtəlif sosial şəbəkədə səhifələrində, xəbər saytlarında paylaşımlar edilir. Analoqaz olaraq bizim də iki paylaşımımız oldu. Bu paylaşım da onu deməyə əsas verir ki, bir media olaraq bizim Şəmsi Səmədzadə ilə heç bir qərəzimiz yoxdur, ola da bilməz. Yayılan video ilə bağlı ondan açıqlama almaq niyyətimiz olsa da buna vaxtında nail ola bilmədik. Bugün tanınmış jurnalist Tural Müseybovun suallarını cavablandıran iş adamı bəzi maraqlı detalları açıqlayıb. O, qeyd edib ki, video bir mənalı olaraq montajdır. Hətta videoda görünən adamla onun arasında olan xeyli fərqlər var. Gedir, videonun başında da baxırsınızsa, görür, içəri girəndə başlayır, onun üstünə hoppanır. Orada, baxın, mənim üzümdə iki dənə bir xallarım var. Mənim əlimdə, məsələn, bax, şey var, nədir, atamda var idi, uşaq var. Döymə. Döymə var əlimdə. Atama bax, mən deyiləmişəm. Mənim qollarım ay kimi tüklüdür. Oradaşı da onu yoxdur. Mənim boyum 1.87-dir, oradaşı boyu tamamilə başqadır. Videoya gəlmək istəyirəm. Dediniz, indi biz o qol doğramağı dediniz. Dediniz, o sizə oxşuyur, amma burada əlamətləri sadaladınız. Əgər ona görə mən sizə sadaladım ki, onu, baxın, səsə verin ki, mənim qolum burada əlini qoyub baxır. Tural bəy, mən döyüşçüyəm. Bir anlığına baxın, biri məni çəkəcək. Ya mən orada dərman içilib, orada olan adam. Orada olan adam da normal adamdır. Əgər o, odursa belə, o orada sakit durmalı deyil. Biri səni çəkir, görürsünüz, biri bir müsahibə veririk. Biri səni çəkir, biri də sən durub orada. Mən də bağışda elə bil ki, çox böyük bir qəhrəmanlıq edirsən, elə durub orada baxırsan. Yəni, bu normal bir hadisə deyil, axı. Bunun mənim olmağım qeyri-mümkündür. Ümumiyyətlə, həmən ərəfələrdə orada olmamışam. Həmən ərəfələrdə. Mən ya başda olmuşam, ya Türkiyədə olmuşam, ya Gürcüstanda olmuşam. Aparıcı daha sonra bir qədər əvvəl yayılan videodan da söhbət açıb. Bildiyimiz kimi bir müddət əvvəl iş adamının həyat yoldaşı və digər ailə üzvləri haqqında videosu da yayılmışdı. İş adamı onun da montaj olduğunu və o video ilə ona qarşı qarayaxma aparıldığını qeyd edib. Mənim xanımım 23 il mənim arxamıza əziyyət çəkən bir xanımdır. Mənim evlatlarımın anasıdır. Bəli, bizim aramızda zaman-zaman dağıtışma ola bilər, dağıtışma olubdur. Orada da yenə montajdır. Bunu mən sizə tam məsuliyyətdən deyirəm. Siz onu qrupda paylaşmışdınız, işçilərinizin qrupda? Bizim bir qrup yaradılmışdı. Qrup yaradılmışdı. Qrupda mən bir çıxış eləmişəm. Özdə o yorum. Video, mənim xatirimdədir, üzr istəyirəm. O video çoxdan olmuşdu. O onu video bir il bundan qabaq, hardasa bəlkə bir il şahımından qabaq. Bir il bilmirəm, mən hardasa bir sentyabrın əvvəlində filan mən o videonu görmüşdüm. Dəqiq mən yayım, onun paylanan tarixini sizə deyim. Dəqiq onun paylanma tarixi 2022-ci il dekabr ayında bizdə Sultan Bəy Səmədə dağında dadında bir qrup yaradıldı. O qrupda bir çıxış oldu. O qrupda da baxın, Tural bəy, siz özü bilirsiniz də, məsələn, mən düzdür, televiziya işçini bilmirəm, səsləri bölüb-bölüb bir-birinə calayıb, onu eləyə bilirlər. Orada, bəli, mən müəyyən bir çıxışım olubdur, amma o çıxışda imin, yoldaşımla bağlı, bacımla bağlı, bunlar xaindilər, bunlarla falan eləyin. Mən demişəm ki, orada müəyyən adamlar var, bir-birinizi yemeyin, orada müəyyən əlavələr elinib və orada mənim səsimi paylayıblar. O çıxışda da mənim səslərim yenə montajdan qoyulub, tam onu məsuliyyətlə deyirəm. Ekspertiziyə də verə bilərlər. Bugünkü gündə də münasibətimiz çox yaxşıdır. Heç bir formada da bu bizə maliyyə təsir eləmir. Bugün eləyə bilmirik. Çünki biz də analoqaz olaraq qərəzsiz şəkildə bugün yayımlanan müsahibədən sonra bu fikirləri çatdırmağı özümüzə borc bildik. Üzr istəyirəm, mən də bağışlam. Mənim 200 manatım mı yox? Yəni, adam mı çağırdı? Mənim yerim yurdum mu yox? Evim mi yox? Otel mi yox? Bizi dəstək üçün səhifəni bəyənin, kanala abunə olun.